Yeni il tətili başa çatsa da, Bakıda hələ də bayram əhval-ruhiyyəsi müşahidə olunur. Şəhəri ziyarət edən turistlər gəzməli, görməli yerləri ziyarət edir, paytaxtla yaxından tanış olur. Xarici qonaqlar Bakıda yeni yerlər kəşf etməkdən zövq aldıqlarını deyirlər. İlk dəfədir Bakıdayım. Həqiqətən şəhərin yeni il görüntüsündən həzz aldım. Çox qonaqpərvər ölkədir. Doğrudan da xoşuma gəldi. Və hər kəsə, dostlarıma Bakıya gəlməyi tövsiyə edəcəm. Son 15 gündür buradayım. Bakının havasını, gəzməli yerlərini sevdim. Tufan dağda Qəbələdə olmuşam. Bakının da görməli yerlərini gəzmişəm. Həqiqətən çox bəyəndim və yenidən gəlməyə planlaşdırıram. Bakını çox sevdim. Yeni il burada fantastikdir. Gözəlliyinə görə Bakı sanki New Yorku xatırladır. İnsanlar da, mədəniyyətiniz də cəlb edicidir. Turistlərin sevimli məkanlarından biri də Heydər Əliyev mərkəzinin qarşısındakı parkdır. I Love Baku kompozisiyası qarşısında şəkil çəkdirən xarici qonaqlar şəhər sakinlərinin mehribanlığı və qonaqpərvərliyindən razılıq edir. Yeni ili burada qarşılamışıq, gözəl oldu hər şey. Biz Bakıdan başqa hara gedə bilərdik ki? Burada sanki yazdı, gözəl rənglər, işıqlar, qoxular var. Çox dadlı mətbəxiniz var. İnsanlar mehriban, dost kimi davranırlar. Azərbaycanlıları çox sevdim. Həm qadınlarınız, həm kişiləriniz çox gözəldir. Очень понравились азербайджанцы. Очень красивые женщины, очень красивые мужчины. Баку настолько красив во всём, везде и Баки һәр җәһәте ilə o qədər gözəldir ki, biz içəri şəhərdə də yeni salınan məhəllələrdə dolduq. Azərbaycan ümumilikdə gözəldir. Ona görə hər kəsə bura gəlməyi tövsiyə edirəm. İlk səfərimdir və sonuncu olmayacaq. Hamını dəvət edirik. Всех приглашаем. Bakının tarixi hissəsi içəri şəhər turistləri daha çox cəlb edir. Statistik məlumatlara görə təkcə ötən il Qız Qalası və Şirvanşahlar Sarayı kompleksini 250 mindən çox turist ziyarət edib. Nailə Həsənova, Rəşad Ağamalıyev, CBC.